حبيبي حبيبي يلا حبيبي يا شكرا شكرا xahiş edirəm, müşət eləməyin. Xarici dövlət vətəndaşlarıdır, onları narahat edirsiniz. Xahiş edirəm, keçin mələyə. Kələsək, ye, ye, mələyə. Bizim tarımızı yoxdur, tir gəlir. Bura sağa çıxın. Sağ, sağ, sağ. Yolun sağırıqma. Hələ bir bölmə istəmirəm. Dostlar, çox sağ olun hamınız. Qaxta ayaq indi hal-hazırda. Qaxta çəkmişlərimiz davam edir. Ona dənə əlavələrini eləməsin. Rövşən, tapşırıqları ver ki. Səs. Kamera. Yes. Motor. Al momento, foto, kaxa giriş, velkome, op.